Salam dəyərli izləyicilərim, hər vaxtınız xeyirli olsun. Bu gün sizlərə sözün əsl mənasında yüksək keyfiyyətlə inşa edilən 3 sot torpaq sahəsində 7 otaqdan ibarət möhtəşəm tikilişə malik olan bir həyət evini sizə təqdim edirəm, dəyərli izləyicilərim. Evin tikilişinə, keyfiyyətinə önəm verən, ev axtaran alıcılar üçün tam ideal bir təklifdir, dəyərli izləyicilər, diqqətlə qulaq asın, tam dolğun məlumatı sizlərə qeyd edəcəm. Dəyərliz izləyicilərimiz, ev həqiqətən də böyük ölçüdə götürülmüşdür. 3 sotda 7 otağlı, yüksək keyfiyyətlə inşa edilən bir həyət evidir. Bütün kommunal xətləri var, qazı, suyu, işığı, kanalizasiyası. Qeyd edim ki, ev şəxsi tikili bir evdir, sadəcə olaraq, yəni ev sahibi xarici köçdüyü üçün, yəni bu evi özü üçün tikdirib, sadəcə ə, planlar dəyişdiyi üçün ev satılır. İllərin evdə dəyərli izləyicilər, çoxdan tikilmiş bir evdir. Bütün fəsilləri görüb, yəni keyfiyyətlə tikilmiş bir evlərdən biridir. Hayat yana sahəsinə rahat avtomobil daxil ola bilər, videodan göründüyü kimi. Deməli, dəyərli izləyicilər, evin fasadına kabançıq daş vurulub, təmirə aid cüzi işləri qalıb. Bunlar tamamlanar da bilər və bu vəziyyətdə də satıla bilər. Evin yan narxından keçmək mümkündür. Burada belə bir boş bir sahəsi var. Kommunal xətləri daimidir. Maşın darvazası, əl kollektika -qa qapısı ayrılır. Yəni qeyd etdim ki, yəni adıcə bu darvazaya hərçə 4-5 il bundan qabaq 4500 manat pul verilib. Yəni bu da yəni evin darvazasının qiyməti, bunu qiymətini deməyimdə məqsəd ondan ibarətdir ki, burada yəni bütün işlərin keyfiyyətli görülməsinə ibarətdir. Paket kireş adı, terapiç sə vurulub, şəbəkə pəncərədir, bahalısından vurulub. Mərtəbə arası manat betondur, qoşa daşla tikilib. Adıcə evin evin zalın kvadratı hardasa 50 kvadratdır. Yerləşmə yeri də ki ən ideal ərazilərin birində. Həm hündür yerdədir, həm də ki magistral ana prospekt yolla arası 100 metr. 150 metr arasındadır. 150 metr olmaz, dəyərlilər izləsinlər. Qapıyacan asfalt da ətraf yaşayışdır. Supermarketlər, əyləncə, ticarət mərkəzləri, bir soçudurlar, yaşayış üçün bütün zərurət əşyaları var. Baxın, bu evdə ola bilər. Baxın, bu kraskanın emülsiyanı atmağı evdə nəm şəkəlliyi ilə əlaqəsi yoxdur. Sadəcə olaraq, yəni 4 ilin, 5 ilin emülsiyası təbii haldır. Yəni evdə baxımsızlıq, yaşayış olmadıqda belə proseslər ola bilər. Arxasında belə bir boş sahəsi var bu cisdə hündür zilzəmsidir. Burada həyətində sanitar qovşağı inşa edilib. Burada torpaq sahəsi ayrılıb. Ki, ev sahibinin planı vardı ki, yəni bura pəncərə baxmadığı üçün gələcəkdə bir hovuz, basenetsin özü üçün. İndi planlar dəyişdi. Keçə evin daxili hissəsi ilə dəyərlilər izləsizləri tanış edək. Deməli, ev bu vəziyyətdə də satıla bilər. İndi təmir hazır vəziyyətdədir. Tam aydın şəkildə görəcəksiniz. 90% işlər görülüb. 90% işlər görülüb. Deməli, evə daxil olduq, geniş xol. Döşəməyə vurulan dəyərli izləyicilər, yəni, laminat deyil, polluq taxtadır. Diqonal şəkildə vurulub. Bu laklanıb dolğulanandan sonra çox gözəl bir görünüşü olacaq. Belə bir böyük, geniş qonaq otağı var. İdeal ölçüdə inşa edilmiş ideal bir evdir, dəyərli izləyicilər. Izlə, televizor üçün tv stend, 3 işıq düşən pəncərə, pəncərlərin hamısı öz həyətinə baxır. Bütün xətlər çəkilib, hazır vəziyyətdədir. Qalıb bu evdə, dəyərliz izləyicilər. Aboyun vurulması, polun laklanması, qapılar qoyulub və bir sıra kosmetik xərcələr piləkan da daxilində. Baxın, bura istipoldur, geniş bir sahəsi var. Sanuzeli çox genişdir. Tavanı asma tavandır. Yəni gördünüz kimi evdə çox iş görülür, həqiqətən də Geniş, hardasa 20 kvadrat ölçüsündə mətbəx. Evdə görülən bütün işlər başlanğıcından sonuna kimi yüksək keyfiyyətli sintetik materiallardan istifadə edilib. Yəni qeyd etdim ki, ev artıq illərin evidir. Aşağıda da bir belə bir yataq otağı var. Buranı həm yataq otağı, ofis, gardırob otağı və s. kimi istifadə edə bilərsiniz, sizin şəxsi özünüzə uyğun olaraq beşi xətlərə çəkilib, düşünülmüş bir evdir, dəyərli izləyicilər. Baxın, manaltın qalınlığına baxın. Polluq taxta vurulub. Deməli, burada bizdə yerləşir beş yataq otağı və iki heyvanı var. Birinci yataq otağı. Buranın özünün ayrı cə heyvanı var. İkinci yataq otağı prom deyivanova qeyd etdim ki, evdə otaqların talanı gizli işıqlarla yığılıb. Televizor üçün e, TV stand. Burada bizdə qaldı. Deməli, otaq sayı çoxdur, maşallah olsun. Geniş ailələr üçün ideal bir təklifdir. Digər bir yataq otağı. Burada bir yataq otağı yerləşir. Burada da TV standı var. Maşallah olsun, bütün otaqlarda demək olar ki, TV standı gizli işıqlarla yığılıb və sanuzə. Buranı da sanuzədir, çox böyüdü. Deməli, dəyərli izləyicilər, evin yerləşmə yeri Abşeron rayonu, Masazır qəsəbəsi Araz marketin arxası, ana yoldan 100 metr məsafədə 3 sotda 7 otağlı keyfiyyətlə tikilmiş şəxsi evdir, dəyərli izləyicilər, şəxsi. Yəni dönə-dönə vurğulayıram, şəxsi evdir. Bu vəziyyətdə 135.000 manat, tam hazır, ürəyiniz istəyən təmirdə 155 min manat. Sənət təbii ki, çıxarış qopsadır. Buyurub zəng edib maraqlana bilərsiniz.